Salam hörmətli izləyicilər. Bugün biz hamıda cəmiyyətdə geniş yayılmış papiloma haqqında danışacağıq. Papiloma papilomavirus tərəfindən törədilən xoş təsirli törəmələrdir. Bədənin müxtəlif yerlərində olur. Boyunda, sinədə, kürəkdə, üzdə çox geniş yayılmış belə deyək törəmələrdir. Belə xalq arasında ət xalları da deyirlər buna. Bunların müxtəlif növləri var və növlərinə asılı olaraq müalicə üsulları da var. Əsasən papilomalar dəri ayaqçıq üzərində olan hallar xoş qasırı törəmənin şəklində olur və bir qisim papilomalar çox yayılmış olur və sap şəkilli olur. Bu sap şəkil papilomalarına akrohardinal adlanır. Demək, papilomanı əsasən istənilən üsuldan götürmək mümkündür, müalicə etmək mümkündür. Cərrahi üsul, elektrokoaqulyasiya üsulu və lazer üsulları. Elektrokoaqulyasiya üsulu bunların içərisində ən estetik üsul sayılır. Eyni zamanda lazer üsullarını səliqəli işləyən həkim üçün çox estetik və səliqəli bir iş kimi sayılır və görülə bilər. Xatırladığım papilomaların koaqulyasiyası və yaxud da götürülməsi və yaxud da digər lazer üsulunun aradan götürülməsi, yandırılması üsulu zamanı papilomanın dərindən yandırılması ehtiyac qalmır. Sətir götürülərək sadəcə estetik gözəlliyi bərpa etmək üçün aparılır. Yəni dərindən götürülərsə və həmin götürülən nahiyədə yeri qalmaq, hiperpigmentasiya və ya çapıq şəklində, atrofik çapıq və ya hipertrofik çapıq şəklində qala bilər. Yəni çox sərt iş görülməlidir ki, estetik görünüş dəyişməsin. Pasient gələndə, papiloma götürəndən sonra yerlər qalmamalı, yadında qalmasın papiloma yeri. Eyni zamanda papilomaların genital bölgünün yayılan bir forması var. Buna kandilomalar deyirlər. Bu kandilomaların papilomalar fərqli ondadır ki, bunlar bir qisim halda bədxəstəli ştamlar tərəfindən törədildiyi üçün xüsusən müayinəsi və ətraflı müalicəsini tələb olunur. Kişilərdə bunlar elektrokoaqulyasiya və yaxud digər lazer suları və krioterapiya şəklində aradan götürülsə də belə, qadınlarda bu daha dərin müayinə və daha dərin müalicəyə ehtiyacı var. Çünki gələcəkdə onkogen, yəni bədxəstəli törəmələr yaratmaq ehtimal olduğu üçün dərinə müayinə və müalicə olunmalıdır və bu əsasən xüsusən ginekologlar və venerologlar tərəfindən həyata keçirilməlidir. Çünki çox ciddi məsələ olduğu üçün adi salon kosmetologiya səviyyəsindən görüləsi iş deyil. Salam hörmətli izləyicilər. Biz bugün kosmetologiyada geniş yayılmış və çox effektiv və gözəl bir prosedur sayılan 5D cavanlaşma prosedurunu danışacağıq. Xatırladığım 5D cavanlaşma proseduru Fotona Espedinamis lazer aparatı üzərində aparılır. Belə bir sual yaranır ki, nəyə görə ancaq Fotona Espedinamis aparatında aparıla bilər? Bu elə deyil. Əslində bunun səbəbləri ondan ibarətdir ki, Fotona Espedinamis aparatında iki lazer birləşib. Həm erbium yağ lazer, həm də endiyak lazer. Digər aparatlarda da bu lazerlər var, lakin onların özündə Fotonlardakı olan patentləşmiş müalicə üsulları yoxdur. Bunu bir də xırdalayacağım, hansı müalicə üsullarından söhbət gedir. Yəni, Fotonla Espedinamis aparatında aparılan 5D cavanlaşma proseduru müasir dövrdə ən populyar və çox effektiv bir prosedurdur. Deməli, 5D proseduru 5 müxtəlif lazer prosedurlarının birləşməsinin ibarətdir. Bu, bir gündə də aparıla bilər, iki gündə də aparıla bilər. Hər həkimin seçimindən asılı olaraq müxtəlif üzrə aparılır. Mən əsasən 2 gündə aparılması məsləhət görürəm və özüm o tipli müalicə üsulunu daha üstün sayarım. Nəyə görə? Fotona Espedinamis aparatına aparan 5D cavanlaşma proseduru 5 müxtəlif prosedur var. Birinci prosedur erbium yağ aparatına aparılan smooth lifting proseduru. Bu xüsusi prosedur olan smooth proseduru vasitəsilə ağzın selülit qişasında aparılaraq selülit qişa səviyyəsində kolagenin və elastinin sintezini və dərinin karkasının möhkəmləndirilməsi və liftingini həyata keçirmək üçün aparılan bir prosedurdur. İkinci prosedur FRAC 3 cavanlaşma proseduru. O prosedur endiyak lazer ilə aparılan prosedur. FRAC 3 rejimində dərinə müxtəlif hissələrinə bütün hissəsini işləməklə mikrokoaqulyasiya zonaları yaradır. Dəri altında xırda yanıq zonaları yaradılaraq orada lifting və dərinin dartma lifting proseduru həyata keçirilməsinə köməklik göstərir. Üçüncü prosedur Fotona patentləşmiş bir proseduru sayılan Piano rejimidir. Xatırladığım bu Piano rejimi digər heç bir lazerdə yoxdur. Bu ancaq Fotona lazerinin bir kəşfi və ixtirası olduğu üçün, bu ancaq bu lazerdə olduğu üçün və bu proseduru 5D cavanlaşma ona görə də məhz bu Fotona lazerin üzərində aparmaq mümkündür. Piano rejimini uzun dalğalı impuls şəklində, yəni bir lazeri bir neçə saniyə ərzində üzü ötürməklə üzün dərisinin maksimal qızması
və kolagenin, elastinin lif sintezinə, eyni zamanda fibroblastların aktivləşməsinə və bu kolagen və elastin sintezinin provokasiya olunmasına əsaslanmış bir məsələ prosedurdur. Yəni, dəri tam qızaraq proseslə başlayır, yəni cavanlaşma proseslə başlayır. Digər iki prosedur, hansı ki 5-də cavanlaşmanın tərkib hissəsidir, bu aparılır erbium yağı hazırda. Bu, deməli, burada gedir birinci səthi cilalama proseduru. Bu, erbium yağı lazerin aparıcı prosedurundan biridir. İkinci gedir isə fraksion cilalama proseduru. Xatırladım ki, bu ikinci prosedur, son iki prosedur ağırlı olduğu üçün və prosedurdan sonra çox üzdə diskomfort vəziyyət yarandığı üçün mən məsləhət görərdim ki, son iki proseduru ikinci gün həyata keçirsin və qısa müddət həyata keçirməklə xəstədə olan diskomfortun qarşısını alınması daha məqsəd uyğundur. Yəni, 5 proseduru 5-də cavanlaşmanın eyni gündə keçiriləndə aparan zaman pasiyentlər əksərən diskomfort hiss edilir, üzdə ağrı olur və bu pasiyentin narazı qalmasını gətirib çıxara bilər. Ona görə də mən şəxsən 2 etapda apardığım üçün pasiyent üçün də problem törətdir. Bu prosedurlardan sonra pasiyentlərdə ilk olaraq lazer cilalamanın nəticəsi kimi üzdə parlaqlıq, üzün tonunun dəyişilməsi, üzdə onun ləkələn itməsi, lifting proseduru həyata keçirilir və bu zahiri dəyişiklik gözdən aydın görünür. Digər prosedurlar, hansı ki 5-də cavanlaşma ilkin prosedurlarıdır, bunların nəticəsi 6 ay müddətini getdiyi üçün, yəni kollagen elastin sintezi, dərinin tonusunun möhkəmləndirilməsi, raxması və eyni zamanda lifting prosedurları 6 ay müddət həyata keçirilir. Yəni 5-də cavanlaşma prosedurunu 6 aydan bir həyata keçirmək tam kifayət edir. Mən Bədrov Ceyhun, Bakı Klinik Mərkəzinin dermatoloq, kosmetoloq.